Xəstələrin immun hüceyrələrindən və çap texnikasından istifadə edərək 3D xərçəng toxumları hazırlanıb. Türkiyəli professor doktor İbrahim Tarık Özbolat 17 ildir ki, süni toxuma və orqan çapı üzərində işləyir. Bu yeni kəşfin xərçəngi müalicə etməsi gözlənilir. Özbolat araşdırma qrupu ilə birlikdə Penn State Universitetində orqan modelləri də yaradır. Canlıya implantasiyanı bədənin rədd etməyəcəyi biomateriallardan istifadə edərək həyata keçiririk. Bunlar birbaşa xəstələrdən alınan primal və ya kök hüceyrələr ola bilər. Biz bu hüceyrələri götürüb 3D printerdə qat-qat çap edirik deyə professor doktor İbrahim Tarık Özbolat bildirib. Professorun sözlərinə görə bu hüceyrələr yeni müalicə və terapiya üsullarında, dərmanların istehsalında istifadə olunacaq. Yeni hüceyrə araşdırmaları artıq son mərhələyə çatıb.